bağlamanı müştərilərim üçün sifariş vermişəm. Bugün və bu günlərdə elə şeylər görmüşəm ki, çox məyusam və birazdan bu barədə sizinlə danışmaq istəyirəm. Yəni addım-addım izləyən bütün izləyicilərim və şəxsən də şahid olmuş müştərilərim bilir ki, onları çox gözəl şəkildə qarşılayıram, eləcə də yola salıram. Diqqətim hər daim onların məmnun olmağı üzrədir. Bu halla rastlaşıb gəlib kameranın qarşısına əyləşmişəm. Siz o paltarları bu qiymətə götürdüyünüz zaman bu demək deyil ki, siz mənə paltarları üzr istəyirəm, yəni ifadəmə görə əski parçası kimi yanaşıb onu gətirib mənə təhvil verəsiniz. Paltarların ətəkləri sanki palçıqda eşələnmişsiniz kimi. Siz necə öz üzərinizdə bu libası saatlarla o formada daşıyırsınız? Yəni palçıq, dizə qədər palçıq, üst sökük, muncuqlar qopardılmış vəziyyətdə. Mən bu libası sizə deyim, fikrimi izah edə bilmirəm. Həqiqətən çox əsəbiyəm. Yəni gətirib çıxartmaq bir qırağa, elə bir yanaşma göstərirlər ki, yəni zərərin pulu nədirsə mən onu verirəm, qarşılayıram. Bu bununla bitmir. Əziz müştəri, hər qaşın üzərində, hər detalda, hər tikişdə bir əziyyət var və siz bu əziyyəti yerə çırpırsınız və mən sizdən sadəcə bu videonu çəkərək xahiş edirəm ki, paltarlara xüsusi diqqətlə yanaşın. Gözəl libas giyinib toyda, şadlıqda görünmək istəyirsinizsə, sizdən sonra həmin paltarı giyinən müştəri də bunu istəyir. Yəni libasları geyindiyiniz zaman elə onu o şəkildə geyinin ki, yəni bilin ki, bu əmanətdir, bu sizin deyil. Həqiqətən hər libasın üzərində bir əməyim var. Zamanım var, əməyim var, xüsusi yanaşmam var. Və mən istəmərəm ki, sizə kira verdiyim libaslar mənə bu formada qayıtsın.